Salam, dəyərli izləyicilərim. Növbəti mətn izahına başlayırıq. Yəni, mətn işləyərək asan yollarını axtarıb tapmaq mətnin və onların düzgün həllini öyrənəcəyik. Birinci başlayırıq, mətn haqda ümumi məlumatı veririk və birdən 8-ə qədər olan tapşırıqları həll edəcəyik. Müasir dövrdə bəzi yəni ciddi ətraf mühit problemləri var. Bunlara hava çirklənməsidir, su çirklənməsidir, təbiətin məhvi nəzərdə tutulur. Heyvanlar, quşlar və bütün deyir, yabani həyat təhlükədədir. Çox insanlar deyir, bugün maşınlardan istifadə edirlər. Beləliklə deyir, çoxlu nəqliyyat tıxacları yaranır şəhərlərdə və maşınlar deyir, havada, yəni çoxlu tüstü buraxırlar. Bəzi insanlar ağacları kəsirlər, yeni evlər tikirlər. Sonra pul düzeltmek için bitkilerden istifadə edirlər. Fabriklər çox havaya çoxlu tüstü göndərir. Marketler deyir küçələrə salafan torbalarda zibillər atırlar. Lakin deyir onlar kağızı, hər hansı bir qabları, butulkaları və şüşələri xüsusi bir konteynerlərə qoymalıdırlar. Bütün zibillər karbon qazı yaradır və təbiəti havanı çirkləndirir. O insanları xəstə edir. Çox kəndlilər deyir meşələrdəki ağızları kəsirlər və bir də ki evləri yandırmaq üçün sobalar düzəldirlər. Beləliklə də deyir, çox insanlı heyvanlar ərzaq tapa bilmirlər və öz evlərini tərk edirlər. İndi onlar yoxa çıxmaq üzrədir və biz deyir, bütün deyir, bu problemlərin həlli yollarını tapmalıyıq. Birinci sualımıza baxırıq görək. Birinci sualımızda söhbət nədən gedir? Yəni, the passage is mainly about mətn nə haqqındadır. Mətnə baxsaq, biz burada sırf çirklənmədən danışdığımıza görə problemlərin həllərini yalnız axırıncı cümlədə çəkirdiyinə səhvdir. B variantı heyvanlara qayğı göstərmədi. Ümumiyyətlə danışılmadı. Sadəcə bir yerdə heyvanları qeyd elədi ki, heyvanlar deyir, ərzaq tapa bilmirlər və öz evlərini tərk edirlər. C variantında xüsusi konteynerlərin düzəldilməsi, D variantında evlərin isitməsi yolları, amma E variantı sırf çirklənmə, yəni təbiətin məhvindən danışdıq. Mətnin adı da həmişə cümlə mətnimizin birinci və yaxud da ikinci cümləsində mütləq qeyd olunur. İkinci suala baxırıq. Bir dəqiqə variantımızı qeyd eləyək. İkinci suala baxın. Mətində Z sözü nəyə əvəz edib? Əvvəlki dinin mətnlərdə sizə izahını verdim ki, mətində Z və yaxud da iti tapmaq üçün həmişə yəni nöqtənin əvvəlindəki cümləyə baxın. Və yaxud da ənd verərsə ənddən əvvələ baxırıq. Because-dan əvvələ baxırıq. Yəni bağlayıcıdan əvvəl də baxa bilərik. Mətnin ondan əvvəlki cümlədə cəm ismimiz iki yerdə verilib. Burada bir animals sözündə verilib, bir də burada homes sözündə verilib. Cümlənin hər ehtimalı tərcümə eləsək, deyir ki, indi onlar yoxa çıxmaq üzrədir. Yəni, biz də baxırıq, onlar nədən danışa bilər? Animals əlbəttə ki, heyvanlardan danışır. Düzgün cavabımız C variantımız olacaq. Üçüncü testə baxırıq, mətnində hansı informasiya rast gəlmədik? Hansı marketlərdir? Küçələrə zibil tullayırlar. Biz baxsaq burada sırf market dedi. Hansı marketdən danışmadı? Sadəcə deyir marketlər küçələrə zibil atırlar. Demək biz mətndə bu informasiyaya rast gəlmədik. Demək biri götürə bilərik. İkidə yazır ki, nəqliyyat tıxaclarına necə mani olmaq? Ümumiyyət heç mani olmaqdan söhbət gedilmədiyinə biz ikinci cümləmizdə səhv variantımızdır. Yəni rast gəlməmiş. Ona görə də 1-2-ni götürsək C variantı olacaq. Üçüncüyə baxırıq. Deyir, kəndlilər deyir, meşələri necə məhv edir? Burada qeyd eləmişdi orada. Ağacları kəsirlər, yeni evlər tikirlər və bir də ki, kağız düzəltmə, pul düzəltmək üçün, yəni kağızlar istifadə edirlər. Sonra dördüncüyə baxırıq. Fabriklər və maşınlar havanı necə çirkləndirirlər? O haqda da məlumat var. Demək, bir dəqiqə göstərim. Maşınlar deyir, havaya tüstü göndərirlər. Fabriklər də havaya çoxlu tüstü göndərirlər. Mətndə rast gəldik bunu. Amma birlə iki rast gəlmədik. Dördüncü testdə baxırıq. To make dirty çirkləndirmək sözünə yaxın mənalı söz axtarsaq burada mənası. Burada pollute çirkləndirmək sözümüz olacaq. Disappear yoxa çıxmaq, throw atmaq, leave tərk etmək, cut kəsmək ola bilməz. Beşdə. The animals in the forest leave their homes. Deyir, heyvan, meşələrdəki heyvanlar öz evlərini tərk edirlər. As, çünki meşələrin öz evlərini tərk etməyin səbəbi burada qeyd eləmişdir. Many animals cannot find food and leave their homes. Və evlərini tərk edirlər. Onda biz də bu sualın cavabını belə qeyd edərək ki, many animals və yaxud da they də yaza bilər ki, they cannot find food. Çünki onlar ərzaq tapa bilmirlər. Altıncı testimizə baxırıq. Garbage zibil sözünə closed meaning, yəni yaxın mənalı söz deyir. Biz də burada closed, yaxın mənalı sözümüz burada. Bir dəqiqə. Garbage sözünə litter zibil sözünə götürə bilərik. Düzgün cavabımız burada olacaq. Litter sözümüz. Yəni burada açıq sualın da istəsə cavabını yaza bilərik. Səbəbi də they cannot
Find food formasında deyə bilərik. Ərzaq tapa bilmirlər. Sonra 7-ciyə baxırıq. Çirklənmiş hava deyir insanlara necə təsir edir? Burada belə bir cümləmiz vardı. It makes people sick. O insanları xəstə edir. Cümləmizi belə yaza bilərik. It makes people və yaxud da us deyə bilərik. O bizi xəstə edir mənasında. Sick. O bizi xəstə edir. Sonra 8-də environmental problems, ətraf mühit problemləri sözünə aid bir dənə sifət istədiyinə görə biz də yalnız bir dənə yazmalıyıq. Burada da verilib serious ciddi sözümüzü verib. Hər dəfə də xatırladıram. Bizə əgər cümlənin ardıcılığını veribsə, təzdən cümləni köçürdüb ardını yazmağa ehtiyac yoxdur. Əgər bizə sual veribsə, amma sualın cavabını tam yazmalıyıq. 8-də də bizə bir sifət istəyirsə, yalnız biz bir sifətimizə yazmalıyıq.